Ötən gün Nazirlər Kabineti yanında operativ qərargah karantin rejimi çərçivəsində həftə sonu məhdudiyyətlərin tətbiq ediləcəyini elan edib. Mövcud vəziyyət ölkə ərazisində aparılan yenidən qurma işlərinə nə kimi təsir göstərəcək? Belə ki, Bakı-Sumqayıt yolunun genişləndirilməsi istiqamətində aparılan yenidən qurma işləri, eləcə də ötən ildən təmirə bağlanan Bibi-Heybət yolunda davam etdirilən işlərin gələn həftə ərzində yekunlaşdırılacağı bildirilib. Ötən gün elan edilən qərar vəziyyətə təsir göstərəcəkmi? Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəfli bildirib ki, sözü gedən ərazilərdə görülən işlər davam etdirilir. Bibi-Heybət yolunda demək olar ki, yekunlaşdırma işləri gedir. Yolun bərpasında xarici mütəxəssislərin təcrübəsindən istifadə edilib. Yolun aşağı və yuxarı yamaclarında istinad divarları tikilib. Bakı şəhərinə girişinə icazə verilən bütün nəqliyyat vasitələri bu yoldan istifadə edə biləcəklər. Layihəyə uyğun olaraq istinad divarları, ərazi boyu yeni dəmir beton küvetlər inşa edilib. Yağış kanalizasiya sistemləri qurulub. Sabahdan etibarən yola asfalt örtüyünün çəkilməsinə başlanılacaq. Daha sonra avtomobil yolunun xətlənməsi işləri aparılacaq və növbəti həftənin sonuna qədər istifadəyə veriləcək. Eyni zamanda Bakı-Sumqayıt yolunun genişləndirilməsi istiqamətində görülən işlər də son mərhələdədir. Layihəyə uyğun olaraq işlər artıq yekunlaşdırılıb. İstənilən halda hər iki yolda aparılan yenidən qurma bərpa işlərinin yekunlaşdırılması nəzərdə tutulub.